Şəmkir rayonunun Təzəkənd kəndinin sakinləri yayın isti günlərində susuz qalıblar. Təxminən 180-ə yaxın ailənin yaşadığı bu kənddə su ilə bağlı problemlər tez-tez yaşanır. Hər halda sakinlər belə deyirlər. Onlar iddia edir ki, təxminən 10-11 il əvvəl evlərinə su xətti çəkiblər. Daha sonra isə həmin xətdə qırılma baş verib. Kəhrizdən tutmuş bu ana liniyanı, bütün hamısını öz şəxsi hesabımıza çəkdirmişik. Suyumuz da az-az gəldi, ta neçə ildir istifadə edirik, nə qədər elədik, gəldi, su idarəsi də gəldi, baxdı, amma mümkün olmadı. Məcbur olduq özümüz, o kolonda neçə nəfər var, pul yığdıq özümüz düzəltdirdik. Ana liniya olduğuna görə su idarəsini yenə xaric elədik, yenə gəldi, axır ekskavatoru gəldi, işçisiz adı gəlmədi. O da vurdu, bax, buraları qırıb. O qırığı da məcburuq özümüz düzəltməyə. 6 aydır su qırılıbdı, gəlmir. Düzəldirlər bir gün, iki gün, yenə qırıldı, partladı, getdi. Aylarla düzəltmirlər, sürünürük. O şəxs, xəstə uşaq, şikəst uşaq susuz ölür. Mən əlimdə su daşımaqdan, daha oradan buradan daşımaqdan əhədimiz kəsir. Haradasa 6 aydır günümüz belədir. Qırılır, 3 gün, 5 gün bir də qırılır. İndi gəl qazıflar, qapımızın ağzını gördünüz də mən xəstə şikəst uşağım. Mən o uşağı qucağımda o gördünüz arxdan. Bu üzə keçirdirəm, o üzə keçirdirəm, baxanım yoxdur. Sakinlərin su ilə bağlı yaranmış probleminə aydınlıq gətirən Azərsu Açıq Səhmdar Cəmiyyətinin Şəmkir Su Kanal sahəsinin rəisi Hafiz Məmmədov isə bildirir ki, məhz Təzəkənd kəndinə gələn suyun onlar tərəfindən dayandırılması mümkün deyil. Çünki orada biz istəsək də suyu dayandıra bilmirik, çavaq kəriz suyudur. 1824-cü ildə səhv eləmirəmsə, almanlar tərəfindən çəkilmiş kəriz quyusudur. Onun qabağında yerin altından gəlir və o kənddə üzə çıxır. Üzə çıxır, orada da balaca bir ambarımız var, ambara dolur. 110-lu xəttlə səhv eləmirəmsə, 110-lu xəttlə gedir çən var. Çənə çəndən də paylaşır. Və orada elə insanlar var ki, o xətlərin üstündən də sular götürürlər, çəkiblər özləri. Yəni bu uzun müddət bundan qabaq olan şeylərdir. Abunə kimi bizim abunətlərimizdir onlar. Nəmə vətəndaşlar. Amma xətləri özləri çəkiblər o vaxtı. Xətli çəkiblər, neçədirlər, amma bizim abunətlərdir. Yəni orada su dayanması mümkün deyil. Yəni deyirəm, boru qırıla bilər, nəsə ola bilər, hadisə də heç ola bilər. O ki, qaldı hazırda baş vermiş problemə, sahə rəisi şikayət əsasında hadisə yerində olduğunu bildirdi və gördükləri əsasında vəziyyəti şərh etdi. 50 tonu çəm var, orada bir qaraj var, qarajın içində. Orada 8-10 saat hər gün su var, mövcud su var orada. O siz oraya gedən vaxtı orada su çəndə olubdu, çənd olur. Biz getdik çənə də baxdıq, açdıq çənə də, çıxartdıq cəmatla danışdıq, yəni onların hamısı məndə var. 50 tonluq çənd olmalıdır ki, ondan sonra paylaşsınlar ahiləyə, cəmat şiməli suyla təmin olunsun. Qutarandan sonra bir də bağlılar çənə. Yəni siirtmədir, siirtməni bağladılar, qalxdı çənə. Açdılar, ahiləyə getdi. 2 əsrlik tarixi olan bu texnologiya bugünə qədər işləkdirsə, onun nəticəsində əldə olunan suyun sakinlərə lazımi səviyyədə çatması üçün çalışmaq da mümkündür. Hər halda bu sujetdən sonra sakinlərin yay günlərində susuz qalmayacağına inanmaq istəyirik.